Salam aleykum. Haradayam? Hökməli qov yolunayam. Likoyla yaxın bir dənə təzə təmirsiz ev çıxıb. Amma hazırda belə bu vəziyyətdə də satılır. Həyətin amma 2 sotun içərisində də böyük tərəflərində alt üst kəməri var. Qoşadaşdı kurqovoy. Qaz, su, işıq burada hamısı var. Yəni qiymətini deyəcəm indi. Həyəti çox genişdir. Yəni böyük başı hamısı yaşayışdır. Atmalar atılıb. Onlar atılıb. Qiyməti də yaxşı qiymətədir. Qiyməti deyirəm, qiyməti 28 mindir. Real puldan gəlsin, endirim var. Normal, gəl deyirəm, bu varımdır, yer razılaşa geçsin. O, burada mətbəxtidir. Canlı öyleyse. Buradan da, bir dəfə yıxılacaq, biz atırıb atmalarını. Buradan da gəldi, bu hamam salonu zəlidir. Burada da bir dənə gəldi, burada bir dənə otaqdır. Bir dənə otağımız buradadır, baxın. Normal uçusu var, bir yanda yataq otağı buradadır. Bu kəmər ya da hər şey var, qoşadaşdır, yəni təkdaşdır. Özünün Amerika kəşf edəyəm, mən yazdım, təkdaşdır, yəni hər tərəfi qoşadaşdır. Burada da bir dənə böyük zolu var. Əlaqə saxlayın yolunu qoyə, normal deyə indirim olacaq, amma evin üstünə real puldan gəl, danışıq yeri olacaq. Sağ olun.